Mars'ın size miras kaldığını deseler, NASA'nı mahkemeye verersiniz? Əslində bu zarafat deyil. Nə qədər gülməli və təəccüblü olsa da, belə bir məhkəmə iddiası olub. Mars'ın onlara miras qaldığını deyən 3 nəfər yəməlli NASA-nı məhkəməyə verib. Agentlik 1997-ci ildə Mars'da tədqiqata başladığı üçün şikayət olunub. Bu 3 nəfər qırmızı planeta sahib olduqlarını və bunu sübut edəcək sənədlərin olduğunu bildirib. İddiaya görə, Mars onlara 3000 il əvvəl əcdadlarından miras qalıb. Nəticə, məhkəmə iddianı qəbul etməyib. NASA haqqında başqa maraqlı şayiyə görə agentlik ilk olaraq kosmosu yox, okeanların dibini araşdırmaq üçün yaradılıb. Əmin olun ki, agentlik Sputnik 1 P2-də uçuran Sovet İttifaqına rəqib olaraq kosmosu araşdırmaq üçün 1958-ci ildə qurulub. Elə okeanların dibini öyrənmək də kosmosu öyrənmək qədər çətindir. NASA bu çətin işi də öz üzərinə götürüb. Agentlik bir neçə il əvvəl Sapsi layihəsi ilə okeanların dibini öyrənməyə başlayıb.